محبوب حسین olan Üç Sarı Uşaq Evinin direktoru, Xətai rayonunda yerleşen Üç Sarı Uşaq Evinin direktoru. O bizi inandırmağa çalışdı ki, mən şübhə rəhbərəm, mənim nöqsanım ola bilməz. Mən gözəl işləyirəm, gözəl rəhbərəm. O uşaq ki var idi, Məhəmməd Hacıyev. O mənim haqqımda dedikləri yalandı. Mənim müəssisəmdə, mənim uşaq evimdə her şey gözəldir. Ve yeniden bir uşaq ortaya çıkıp Cemil. Məhz həmin üç saylı uşağı, uşaq evinin uşağı. Cemil deyir ki, mən orada heç vaxt çörək yemirəm. Yəqin bu uşaq gedir yolda, küçədə, orada burada bir bulka alır, yiyir. Ama məhz üç saylı uşaq evinin çörəyini yemir. Deyir, her gün makaron yiyirik. Her gün makaron, her gün. Günorta akşam her gün. Bizde değil makarondan başka yemek yoktu. Tabii ki yakin ki makaronun üstüne balaca o Mehmet Hacı ev demiş ki hırdaca koyuyorlar. Bir uzun da sümük koyuyorlar. Yani ki makaron üstünde et. Ve Mehbuba Hüseynova. Mehmet Hacı ev yalan dedi. Bes bu Cemil. Cemil hansı kaliçede de okuyor. Samimi itiraf etti. Bir bəli, bəli. Məhəmməd Hacıyevin dediklərini hamısını təsdiq edirəm. Mən o uşaq evində yaşayıram və nə deyirsə bizə o münasibətdə, yeməkdə və bir məqamı xüsusi qeyd elədi ki, mən deyir, bu yaşımdan biraz balacaydım, həyətdə oynayırdıq deyir. Sonra deyir, qurbanlıq ayıdır. Bizə deyir, uşaq evində o qədər deyir, qurban gətirirdilər. Saysız hesapsız. Həmin gün qurbanlar gəlirdi, ama bizim maşınımız, yəni direktorun maşını durmadan gəlirdi, maşını doldurub gedirdi. Doldurub gedirdi. Deyir, biz de kiçik uşaqlar idik, maraqlanırdıq ki, bu nə aparır? Deyir, indi mən oturmuşam deyir, fikirləşirəm ki, onlar bizə çatası ərzaqları ət aparırdılar. Məhbuba Hüseynova, Məhəmməd Hacıyev yalan dedi. Cemil de yalan deyir. Mən olsam sənin yerlər, Məhbub Hüseynova. Bunu da dəlixanaya saldırıram. Bak bu yetimxana uşağını. Bu yetimxana uşağını mən dəlixanaya saldırıram. Dəlixana, üzr istəyirəm ifadəmə görə, yəni Maştağı'da yerləşir bir sayılı ruh əsəb dispanseri. Sadəcə olaraq el dilində deyirəm. Mən sənin yerin olsam, Cəmli də dəlixanaya saldırıram. Məhbub Hüseynova, məndən bu qədər, Sara Səfradan hələ çox faktlar açılacağım.